Yoldaş prezident, sizdən xahiş edirəm bir ana kimi, mənə köməkli eləyin. Heydar Əliyev demişdi, dövlət o vaxtı, dövlət olmur ki, onda cəzasını çəkməli adamlar cəzasını çəkmir, cəzasızlara cəza verilir. Redaksiyamıza müraciət edən Bibi xanım Əzimova bildirir ki, oğlu Zaur Əzimov qaçaq malçılıqla məşğul olan Alim Usubov tərəfindən şərhlənərək həbs edilib. O iddia edir ki, bu işdə Vergilər Nazirliyinin və keçmiş Milli Təhlükəsizlik Nazirliyinin bir neçə əməkdaşının da əli var. Şikayətçinin sözlərinə görə oğlunun küllü miqdarda pulu əlindən alındıqdan sonra 8 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Bibi xanım Əzimova deyir ki, bu işdə tək o yox, digər şəxslər Sahib Qurbanov, Tural İskəndərli də zərər çəkmiş qismində tanınıblar. Ölkə rəhbərliyi Yenə müraciət edən Bibi xanım Əzimova bu haqsızlığa son qoyulması üçün kömək istəyir. Mənim oğlum 2014-13-cü ildə vergi idarəsinin müəyyən işçiləri tərəfindən aldadılaraq 1 milyon 200 min pulu mənimsənilmiş və sonradan aidiyyət yoxlaması zamanı aydın olmuşdu ki, mənim oğlumu aldadıblar. Sonradan o dövlətin pulunu biz ödədik, amma Müsavər müəllimlə, Zaur müəllimlə, Qasımla, Rüfətdən biz dəyən ziyanı ala bilmədik. Hər yerə şikayət elədik, zərər çəkmiş kimi tanındıq, ancaq mənim oğluma dəyən zərər ödənilmədi. Oğlumun səsini batırmaq üçün Azərbaycanda qaçaq malçı Amil Usubovu tapdılar, caladılar mənim oğluma və mənim oğluma Bakı şəhərində elit mağazasının qarşısında 100 min dollarlıq aksizsiz siqareti verdilər. Və aradan yarım saat keçməmiş Binəqədi rayon MT-nin keçmiş rəisi Rafiq Səfərov, Vüqar Mahmudov, Heydar adlı şəxs mənim oğlumu tutdular. 100 min dollarlıq siqaretini və salıb içəri işgəncələr verməklə 120 min pulunu aldılar və bu pulun bir hissəsi bizim borcu idi, özümüzün deyildi. Biz getdik, gəldik, MT-dən o pulu sonralar yoxlama oldu, bütün hər bir şey ayırt ediləndən sonra yoxlanıldı və bütün sənədlər üzə çıxanda İstintaq İdarəsinin baş müstəntiqi Qasım Məmmədov mənim şikayətimə baxdı və ayırt elədi ki, mənim oğlumun telefonları yoxlanmaqla, güdülməklə bu işi başa çatdırıblar. Və oğluma dəyən, zərər çəkmiş kimi oğlum tanındı, ancaq oğluma o borca görə verdiyi pulu ala bilmədik. Bizə verilən pula görə 8 il 6 ay mənim oğluma məhkumluq həyatı verdilər. Əgər mənim oğlum məhkumluq həyatı yaşayır, Səfərov çöldə gəzirsə, Abdinə arxeyin olub, məsəl üçün, kimlərəsə arxeyin olub, çöldə gəzirsə, mən bu yaşımda bu Azərbaycandan hara getməliyəm? Əgər onlar cəzasını almırsa, niyə mənim oğlum içəridə 8 il 6 ay 9 baş ailənin bir başçısı olaraq içəridə yatmalıdır? Niyə onların haqqında tədbir görülmür? Niyə hərbi prokuraturada Elbəy müəllimin iş keçirildi və orada mənə dedilər ki, xala, sənin oğlunun bütün mülki iddiası təmin olunacaq. Amma mülki iddia təmin olunmadı, Vüqar Mahmudov buraxıldı, Rafiq Səfərov çöldə gəzir, Heydar çöldə gəzir, hamısı çöldə gəzir, bircə məhkumluq həyatı yaşayan mənim oğlumdur. Bunun da hamısını eləyən Usubov Amildir, qaçaq malçı. Onun da arxasında duran Ramin Məcidovdur. Mənə deyilən, çatan siqnala görə baş prokurorluqda işləyən Ramin Məcidov mənim oğlumun çölə çıxmasına izin vermir, qoymur. Mənimlə bərabər mənim yanımda zərər çəkənlərim var. Qurbanov Sahib Kamal oğlu, İskəndərli Turab Azad oğlu. Bax, bunları da Səfərov pullarını alıb vaxtı ilə. Bax, bunlar da mənimlə bərabər zərər çəkmiş hallanırlar. Xahiş edirəm sizdən artıq dərəcədə bir ana kimi, Azərbaycanlı anası kimi, mənim oğluma çox yerlərdə olmuşam, hər yerə getmişəm, heç kim mənim səsimə səs vermir. 2 il 4 aydır mənim oğlum boş yerdə məhkumluq həyatı yaşayır. Məsələ ilə bağlı süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.